Hindistanda bir gündə 601 nəfər koronavirusa yolxub. Bu barədə ölkənin səhiyyə nazirliyi məlumat yayıb. Bildirilir ki, bunularda Hindistanda virusa yolxanların sayı 2902 nəfərə çatıb. Onlardan 183 nəfər sağalıb, 68 xəstə həyatını itirib. Xatırladaq ki, koronavirus infeksiyası ötən il dekabrında Çinin Uhan şəhərində yayılmağa başlayıb. Hazırda virus 205 ölkə və bölgədə qeyd olunub. Dünyada koronavirus infeksiyasının indiyədək yolxanların sayı Dünyada koronavirus infeksiyasının Hindistanda yolxunların sayı 1118. Hindistanda bir gündə 601 nəfər koronavirusa yolxub. Qalanews.com saytı xəbər verir ki, bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilir ki, bu nunlada Hindistanda virusa yolxunların sayı 2902 nəfərə çatıb. Onlardan 183 nəfər sağalıb, 68 xəstə isə həyatını itirib.